Kif yeryüzündə birinci yaranan canlı orqanizmlərdən hesab olunur. O, insan orqanizmi üçün ciddi təhlükə daşıyır. Alimlər göbələyi sakit qatil adlandırır. 90% ərzaqlar kiflənməyə məruz qalır. Kif göbələyi ağ, qara, yaşıl rəngdə olur. Çox adam kifdən qorxmur. Bəlkə siz də ərzaqda kifli hissəni kəsib, qalan təmiz yerini yeməyə yararlı hesab edirsiniz. Elə hesab edirsiniz ki, kifin özünü yemirsinizsə heç nə olmaz. Amma bu belə deyil. Medisina az, hətta kiçik bir hissə kiflənmiş çürəyi yeməyin belə orqanizm üçün hansı fəsadlar yaratdığı ilə bağlı faktlar təqdim edir. Kif çox miqdarda milyonlarla zəhər və toksin ifraz edir. Əgər bir az kifli çürəyi, hətta kifli hissəni kəsib yesəniz, sizin orqanizmində 1 qram kif yox, bütün kif ordusu, kif göbələklərinin nəhəng sistemi düşəcək. Bundan sonra onlar qana və limfalara toksin, zəhər buraxaraq sizdə baş ağrısı, halsızlıq, ürək bulanma yaradacaq. Bu hələ hamısı deyil. Kif dəri hüceyrələrində əhatə edərək dermatit, ekzema, allergiya, civzə yarada bilir. Hətta kifli çörəyi yeməyi iyiləmək belə burunla kif göbələyini içəri keçməsinə səbəb olur. Bəs bilməyərəkdən kifli qida yesək nə etməliyik deyirsinizsə diqqət edin. Mütləq süni qusma ilə mədəni boşaltmaq lazımdır. Bu zaman sanki milyonlarla göbələyi orqanizmdən çıxarmış olursunuz. Eləcə də çox miqdarda maye, su içmək, qara kömür qəbul etmək lazımdır. Amma bunlar kifləri orqanizmdən tam təmizləmir. Ona görə də yeganə qorunma yolu kifli ərzağı əlinizə əlcək taxıb evdən çıxartmağınız, atmağınız lazımdır.